nümayişi Azercell təqdim edir. Bugün AFFA'nın inzibati binasında Azərbaycan Futbol Federasiyalı Asosiasiyası və Coca-Cola Bottlers Ltd. Arasında sponsor müqaviləsinin imzalanma mərasimi keçirilib. 5 illik müddəti əhatə edən müqavilə çərçivəsində AFFA və Coca-Cola şirkəti U13 Coca-Cola Liga və Coca-Cola Məktəbli Kuboku layihələri üzrə əməkdaşlıq edəcək. Müqavilə müddəti ərzində Coca-Cola şirkəti tərəfindən AFFA'ya nəzərdə tutulan layihələr üçün 1 milyon 75 min ABŞ dolları məbləğində vəsait köçürüləcək. Tədbirdə ilk olaraq AFFA'nın baş katibi Elxan Məmmədov çıxış edib. Sonra U13 Ligasını və Məktəbli Kubokunun 2010-2011-ci il mövsümünün oyunlarından hazırlanmış video çarx nümayiş olunub. Ardınca Coca-Cola'nın baş meneceri Lisani Atasayan çıxış edib. Sonra AFFA'nın baş katibi Elxan Məmmədov və Coca-Cola'nın baş meneceri Lisani Atasayan müqaviləni imzalayıblar. Elxan Məmmədov Azərbaycan milli komandasının futbolkasını Coca-Cola şirkətinə hədiyyə verib. Öz növbəsində Lisani Atasayan təmsil etdiyi şirkətin xatirə hədiyyəsini AFFA'ya təqdim edib. Tədbirin sonunda briefing təşkil olunub. Coca-Cola'nın baş meneceri Lisani Atasayan və AFFA'nın baş katibi Elxan Məmmədov mətbuat nümayəndələrinin suallarını cavablandırıblar. Bu bizim açıkçası tüm dünyada da yapmaya çalıştığımız, özellikle U13 ve Azerbaycan'da Milli Mektep Kubokunu için biz sağlam vücut sağlam vücutta bulunur ve dolayısıyla Azerbaycan'ın geleceğinin yıldızlarını yetiştirmeyi planlıyoruz ve bunun bir parçası olmak bizim için çok büyük bir onur, çok büyük bir ayrıcalık. AFFA yetkililerine, AFFA'ya da bize bu fırsatı tanıdıkları için çok çok teşekkür ediyoruz. Bu birlikteliğimiz umarım 5 yıldan öteye de daha uzun sürelerde Azerbaycan futboluna geleceğinin yıldızlarını yetiştirmeye, umarım bir sonraki Dünya Kupası'nda veya Avrupa Kupası'nda U13'ten yetişecek olan arkadaşlar, genç futbolcular milli takımda oynayıp Azerbaycan'ı inşallah temsil edecekler ve umarım sadece Azerbaycan içerisinde değil, dünyada, Avrupa'da, liglerinde Azerbaycan futbolcularını da inşallah bu vesileyle göreceğiz. Infrastructure Azerbaycan Devleti, Futbol Federasyası altyapıya da ciddi yatırımlar yapıyor. Bildiğim kadarıyla çok büyük de bir tane olimpiyat stadı yapılıyor Bakü'de. Dolayısıyla altyapının gelişmiş olan altyapıya biraz daha eklemeler de yapıldığında bence Azerbaycan futbolu çok emin ellerde ilerliyor. Bildiğimiz gibi bu U13 ligası artık 2 ildir AFFA tarafından təşkil olunur ve ilk mövsümdə AFFA tarafından pilot layihəsi kimi tətbiq olunmuşdur ve 10 aydan sonra biz gördük ki doğrudan da bu liganı Azerbaycan'da, Azerbaycan futbolunda olması zəruridir. Çünki bu bir kütləvi futbolunun təməlidir, uşaq futbolunun təməlidir. Və qərar qəbul olundu ki, həmin bu U13 liqası davam etdirilsin AFFA rəhbərliyinin tərəfindən və AFFA'nın prezidentinin cənab Rövnə Qabdullayev tapşırıq verdi ki, daha çox komanda cəlb olunsun həmin turnirdə, həmin liqada. Və hal-hazırda 80-dən çox komanda iştirak edir həmin bu liqada və biz ümid edirik ki və inanırıq ki, növbəti mövsümdən 100-ə yaxın komanda iştirak edəcək. Əsas amil, vacib amillərdən biri odur ki, həmin bu liqada bütün Azərbaycan bölgələri iştirak edir. Və o deməkdir ki, hər bir uşaq üçün imkan yaranır liqada iştirak etməyə, hər həftə sonu futbol oynamağa. Təbii ki, bu bahalı bir layihədir və çox məsrəfli bir, yəni çox vəsait xərclənilir bu layihə. Çünki bildiyiniz kimi, hər uşaq da yeməklə təmin olunur və 1500-ə yaxın uşaq hər həftə sonu futbol oynayandan sonra bütün uşaqlar yığılır və yeməklə, nahar yeməyi ilə təmin olunur, içki ilə təmin olunur. Bu da təbii ki, yenidən bir də sübut edir ki, AFFA ancaq futbolu yox, ümumiyyətlə Azərbaycanda sağlam həyat tərzini düşünür.